Məktəblərin Respublika İdman Olimpiyadasının yarışlarının təşkil olunduğu ikinci gündəyik. Bu gün də müxtəlif idman növləri üzrə yarışlar təşkil olunur. Bunlardan biri də stolüstü tenis idman növüdür ki, gördüyünüz kimi bizim məktəblərimiz hazırda mübarizə aparırlar. Məlumat üçün bildirim ki, bu idman növü üzrə 114 məktəbli qatılıb yarışa və qaliblərin adları isə iyun ayının 24-də bəlli olacaq. Bu yarışlarda 17 komanda iştirak edir. Təxmini 120 nəfərdən iştirakçı toplanıb bu yarışa. Necə keçdi sənin üçün oyun? Yaxşı keçdi, rəqibimin də əllərinə sağlıq. Qalib olacağına inanırsan. İmkansız heç nə yoxdur. Necə olub ki, bax tenisə həvəsin yarandı? Birinci anam mənə dedi ki, belə bir oyun var. Mən dedim ki, yəni istəyirəm. Anam da mənə qoydu tenisə. Oyunun olub yoxsa hələ olacaq? Olacaq. Həyecanlısan Aydın? Çox heyecanlıyım. Oyunun olub yoxsa hələ olacaq? Olacaq. Ha, həyecanlısan mən. Hə. Sevirsən tenis oynamaq? Hə. Hə, niyə bu qədər sevirsən tenisi? Mən də balaca olanda mən istəyirdim, anama deyirdim ki, mən sporcu olaraq istəyirəm getmək. Sonra da dedim ki, anam dedi ki, tenis istəyirsən, mən dedim, hə, gedərəm. Necə keçdi oyun? Yaxşı. Uduzdun? Utdum. Udun. Bir də udmuşam, o da 11-6 və 11-6. 11 az.